bilirsiniz Bakı'da bir ağacı salıp əkib yani bir ağacı əkib böyütmək, bilin bunu mən bilirəm, hayatımdan keçmişəm, bir evladı böyütməyə bərabər şeydir. Çünkü Bakı'da ağac əkmək çətindir. Xatirinizə salın, vaxtilə Bakı'da ağaçlar yoxdur. Maksim Gorki'nin sözlerini yadınıza salın, əsrin əvvəlində Bakı'ya gələn. Mayakovski'nin sözlerini yadınıza salın, o vaxtlarda 20-ci illərdə Bakı'ya gələn ki, Bakı'da cəmisi 2-3 dənə mən ağaç gördüm. Ancaq biz Bakı'nı yaşıllaşdırdıq. Bəli, küçələri, meydanları, Bakı'dan, aeroportdan gedən o böyük trassanı başqa yerləri yaşıllaşdırdıq. O cümlədən həmən Bakıxanov qəsəbəsini, o cümlədən Patandar qəsəbəsini, xalqlar dostluğu, orada böyük parkı, o ağaçları nə qədər əziyyətlə saldı. Biz subotniklər keçirdirdik, iməcilər keçirdirdik. İnsanlar gedib o ağaçları əkirdi və təhkim etmişdi, gedib həftədə bir dəfə, iki dəfə onları suvarsınlar, ölçsünlər. Ki bu Bakı üçündür, bu xalq üçündür, bu bizim təbiətimiz üçündür, bu insanların yaşayışı üçündür, bu Bakının iqlimi üçündür. Bəs o ağaçları kəsib, onları baqqalxanaya keçirdənlər, onlar bu vətəndaş, bu ölkəyə xəyanət etməyiblərmi? Ancaq o kəsilən ağaçları indi bərpa etmək çətindir. Onlar hesab edin ki, mənim balalarımın başını kəsiblər. Onlar gərək Haqq Ədalət Məhkəməsi qarşısında cavab versinlər. Orada gəlib o baqqal, dükanları salanlar, orada gəlib özlərinə xüsusi müştər salanlar, onların hansını dağıtmaq lazımdır, qovmaq lazımdır, uçurtmaq lazımdır.